aşkın məhkəməsində fəryad eləyəcəyəm ki, Məsihi Maria tənhadır. Tək və tənhadır. Sən istəyirsən Məsihin elədiyini eləyəsən? Axı İsa Məsih oyuncaq deyil. Haqqınız var əsəbləşib məni danlayasınız. Amma bilirəm ki, bu sözləri mənim canımı qutarmaqdan ötürü deyirsiniz. Sizin bu nigarançılığınız mənə çox xoşdur. Mənim eşqin möcüzəsinə inamım var, sərvər. Yox. İlahi, bu nə imtihandır? Niyə mən? Niyə Maria? Mən sizdə muradımdan bir nişanə tapdım ki, adı Əlidir. Əli? Bəli, sərvərim, Əli. Məqsədin hansı Əlidir? Ləqəbi Heydər və Əbu Turab olan. Sən Əlini hardan tanıyırsan? Əli mənə atalıq eləyib. Dünyanın işinə bax. Səhv eləmirsən ki, Maria? Yox, sərvərim, səhv eləmirəm. Sən Məsihi rahibəsən, Maria. Sənin inandığın İsa Məsihdə Əli yox. Bu inam günahını daha da ağırlaşdıracaq. Mən kilsədə yalnız Məsihin təlimlərini öyrənmişəm. İsanı Əli ilə tanımışam. Məsihi mənə tanıdan o olub. Mən indi havalanacam. Havalanacam. Dəli olacam. Bir söz de Maria. Söyle görəy, Əlini hardan tanıyırsan? Əli mənim uşaqlıq xatirələrimdir. Onu görmək ümidi ilə ləhzələri sayan yetim bir körpənin uşaqlıq dövrünün xatirələri. 5 ya da 6 yaşım var idi. Ana, acam, acam, acam axı. Ana, dayana bilmirəm. Anam kah. Acından ölürəm axı, ana. Aclım. Ana, mənə nə vaxt yemək verəcəksən? Açsan, al bədənimin ətini ye. Ye. İstəmirəm. Yemirəm, sənin ətin yeməli deyil axı. Onda otur burada. Gedim atanın qəbrinin üstünə, bəlkə yeməyə bir tikə çörək tapdım. Məni də özündən apar, məni də, məni də. Yox. Niyə? Ora pis yerdi, qızım. Pis adamlar var orada. Yox, yox, getmə. Pis adamlar səni öldürərlər. Deyiləm, yemək istəmirəm. İlahi, bəs axşam yeməyinə nə eləyəcəyik, ay bala? Gedib Məsihə deyəcəm ki, bizə şam yeməyi göndərsin. Məsihə? Məsih ölüb. Yox, Məsih göyə gedib, sağdı. Nağılını özün mənə danışmışdın axı. Məsih küfədən küsüb. Məsih küfədə olsaydı, mən özümü satmağa məcbur olmazdım. Az qalmışdı imanını əlindən alsın ki, mənim göz yaşlarım onu qalmasın. Axşam yenə ac qarına bir-birimizə sarıldıq. Anamın o gecə qalmışdığı Məsihin çörək yollaması gözləsiydi.
söz ver ki onunla danışmayacaksan. Onunla küstüğümü görüp önce gece özünü bana göstermedi. Sabahsı gün barışandan sonra üzünü gördüm. Gözleri yaşına doluydu. Yalvarıp deyirdi: Maria, İlyan'ın sizden habersiz olduğuna göre bağışla. Sonra beni öpüp çekti. Ve çörek pişirmeyle anama kömək elədi. O özünü İlya kimi tanıttı. İlya ata həmişə mənim görüşümə gəlirdi. Mən yetimlik qan qüssəsini unutmuşdum. O mənə nağıl danışıb mehribancılar. Her gece gözümü kapıya dikip gözleyirdim ki İlya ata gelip şirin oyun kulağına uşağı da sevince kalp eyleyecek. Ata bu gece de gelmeyecek. İndiki beni beli aldatıp daha kız olmayacağım. Koy yüreği yansın. Kızımı sen aldatmayın. Yok, aldatıp beni. İki gecedir ki gelmir. Gelse kulağını çekeceğim. Bes İlya ata bu gece niye gelmir ana? O hastalanıp kızım. Yazık İlya ata. Ürəyim onun için darıxıb. Onun harası ağrıyır? Başı. Başı kızım. Onun başını yaralayıblar. Başından qan gəlir? Onda başını bərk bağlasınlar ki qan gəlməsin. Bağlayıblar. Onun için derman aparmaq lazımdır. Onun dermanı nədir ki? Süd kızım. Dərdinin dərmanı süddür. Qızım, dua elə İlya ata ölməsin. Allah sənin paç qəlbinə daha yaxındır. İlahi, İlya atanın yarasına şəfa ver. İlya atanın yarasına şəfa ver. Ona kömək ol. Amin. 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 Amin.